29 sentyabr tarixində atmosfer havasının keyfiyyətinin qiymətləndirilməsi Bakı şəhərinin Xətay, Nizami, Nərmanov, Səbari rayonları, Sumqayıt və Gəncə şəhərinin ərazisində fəaliyyət göstərən avtomatik stansiyalardan daxil olan məlumatlar əsasında aparılmışdır. 29 sentyabr tarixində Bakı şəhərində asbestos çəkiklərinin orta qatlığı norma daxilində qeydə alınmışdır. Bakı şəhərində qaz qarışıqlarına yalnız dəm qazı 1,2 dəfə santimetre normada yüksək qeydə alınmışdır. 30 sentyabr səhər saatlar üçün avtomatik stansiyalardan əldə olunmuş məlumatlara əsasən Bakı şəhərində asbestos çəkiklərinin konsentrasiyası santimetre norma daxilində olmuşdur. Bakı şəhərində qaz qarışıqlarının yalnız dəm qazı 1,2 dəfə santimetre normada yüksək olmuşdur. Yayın olunan digər hava keyfiyyət göstəriciləri norma daxilindədir. Meteoroloji şərait əlaqədar gün ərzində havada zəif çirklənmə müşahidə olunacağı ehtimal olunur.